Sesler katalogu. Gülüş xoşbəxtlik hormonu olan endorfin yaradır. Bu da ağrıların aradan qalxmasına səbəb olur. Güləndə daha uzun və daha dərindən nəfəs almağımız isə ciyərləri təmizləyir. Bununla ağciyərlərə qan axını da yaxşılaşır. Gülmək həm də üz əzələlərini gücləndirir. Dərinin daha sağlam və gənc olmasını təmin edir. Üzünüzdən gülüş əskik olmasın. Buraxılışımızı bəyəndinizsə, ən son yeniliklərdən xəbərdar olmaq üçün İctimai Radionun Facebook səhifəsini də bəyənə bilərsiniz.